Bəziləri deyirlər ki, niyə deyirsiniz ki, pirlərə getmək olmaz? Amma özünüz nəyəsə ehtiyacınız olanda vasitə kimi həkimin yanına gedirsiniz. Bu nə dərəcədə doğrudur? Ümumiyyətlə, İslam şəriətinə baxsaq və görərik ki, Allah SWT hər bir şeyin həyata keçməsi üçün, baş verməsi üçün onun səbəblərini də insanlar üçün asanlaşdırıb. Yəni, bir insan əgər övlad istəyirsə, hökmən ailə qurmalıdır. Bir insan çoxlu var-dövlət qazanmaq istəyirsə, daha çoxlu işləməli, çalışmalıdır və s. Və sual olunsa ki, niyə görə həkimə gedirsiniz və pirlərə getmirsiniz? Həkimə gedirik ona görə ki, həkimlərin xəstəni müayinə etdikdən sonra ona yazdığı dava dərman Allahın izni ilə səbəbdir. Allahın izni ilə səbəbdir. Amma pirə gedib pirdən istəmək isə birbaşa olaraq Allaha şərik qoşmaqdır. Çünki həkim hissi olaraq xəstəni müayinə eləyir, xəstəliyin əlamətlərini aşkar eləyir və o xəstəliyin aradan qaldırılması üçün müəyyən dərmanlar yazır və onlara müəyyən vaxtlar qoyur və istifadə qaydası təyin eləyir və xəstə də həmən dərmanlar, həmən istifadə qaydasına uyğun olaraq qəbul eləyir və Allahın izni ilə də inşallah ki, şəfa da tapır. Amma bunun müqabilində pirlər isə yalnız ağaclardan, qayalardan, ölülərdən ibarət olan bir hissə deyim, idarə deyim, bir orqan deyim, belə bir şeydir. Çünki orada insanın nə xəstəliyini araşdıran, nə onun xəstəliyinə maraqlanan heç bir şəxs yoxdur. Və şikayətini kimə gedib gedəcəyi bir şəxs də yoxdur. Əgər biz Muhammed sallallahu aleyhi və səlləmin sağlığında belə baxsaq, görərik ki, sahabələr nədənsə ötürü Allahın Rəsuluna duadan ötürü müraciət eləyəndə öz hissi problemlərini bildirirdilər. Məsəl üçün, biri gəldir, ya Rasulullah, mən filan şey istəyirəm, Allaha dua elə. Biridir, ya Rasulullah, mən əsmə tutur, yəni sudurka deyə bu indi xəstəlik tutur və üst başım açılır, Allaha dua elə ki, üst başım açılmasın və s. Biridir, ya Rasulullah, Allaha dua elə məni cənnət əhlindən eləsin. Və Muhammed s.ə.v onların istədikləri məsələlərə hissi olaraq qulaq asır və sonra onun müqabilində Allah s.ə.v-dan onların problemlərinin həllini istəyir və yaxud onların tələb elədiyini Allahdan istəyirdi. Amma bugünkü də pirlər mücərrəd olaraq ya həqiqi ölülərin yatdığı məzar, ya da ümumiyyətlə ölü olmayan məzarlıqlardır. Ya yalandan kiminsə, hansısa övliyanın, hansısa xocanın, hansısa ağanın, hansısa seyidin, hansısa həcinin, hansısa filankəsin məzarı deyib, get filan yerini ağrıyır, get ora. Əgər bu həqiqətən də insanın filan yeri ağrıyırsa və ora gedir və o qəbirdə yatan, əgər həqiqətən orada yatırsa, o qəbirdə yata-yata nə bilir bu insan hansı problemlə gəlir onun üstünə? Və yaxud da ki, əgər həqiqətən də bu insan nəyisə sağaltmaq deyim, hər hansısa bir problemin həllinə mi deyim, qadirdirsə, onda elə öz problemlərin həllinə layiqincə can atardılar. İstər başda olmaqla Ətağa, Mir Möhsin ağa, Ətağa deyilən şəxs olsun, istər Seyyid Lazım olsun, istər digərləri olsun. Bunlar hamısı aciz insanlardır. Və bugünkü də əgər biz məntiqi baxımından bu sualın cavabına yaxınlaşsaq və görərik ki, Seyyidlərin ən çox olduqları yer ermənilər tərəfindən işğal olmuş Qarabağ torpaqlarıdır ki, və orada da orta hesabla hər kənddə 4-5 dənə ya ocaq, ya seyid mövcud idi. Və ümumi arazini bölgülərlə bölsən, hər seyidə deyim və yaxud da ki, ağaya deyim və yaxud da övliyə deyim, ocağa deyim, müəyyən bir 10-15 sot, 50-60 sot ərazi düşürdü. Əgər onlar onu
kafir düşmənlərdən qoruya bilmədilərsə və hal-hazırda onların qəbirləri bu gündə erməni kafirlərin torpaqlarının, erməni kafirlərinin zəbti altındadır, istədiklərini orada edib, qəbirləri yerinə yeksən ediblərsə və bunlar onun özlərini qorumağa qadir deyillərsə və bunlar onlara aid olmayan şəxslərin problemlərin həllinə necə yardım edə bilər? Və bu barədə Allah Subhanahu taala bizim üçün düşünməyə ayə də göndərmiş. Allah Taala Quran-ı Kərimdə buyurur ki, sizin Allahdan başqa istədiyiniz heç bir şeyə qadir deyirlər. Əgər milçək onların üzərindən bir şey götürsələr, onlar onu geri qaytarmağa qadir deyirlər. İstəyən də, istənilən də acizdir. Ona görə əlbəttə ki, tövhid əhli tək Allahdan istəməlidir və pirlərə, ocaqlara gedib istəməyi birbaşa olaraq Allaha şərik qoşmaqdır və həqiqətən də pirlər və pirlərin fəaliyyəti barədə və fəaliyyət işi barədə yəni kifayət qədər daha geniş danışmaq olar. Amma artıq müəyyən təbəqə insanlar var ki, onlar həmən pirləri işlədən və yaxud da ki, pir adı ilə, övliya adı ilə insanlardan yığılan, tələb olunan, yəni pulların aqibətini bilib, oradan uzaqlaşıblar. Və biz Allah son dua edirik ki, Allah Subhanahu taala gözü açılmayan qulların gözünü açsın, pirlərə deyil, ocaqlara deyil, övliyalara deyil, tək Allah Subhanahu taala istəsinlər, tək Allah Taala yönəlsinlər və Allah Subhanahu taala onların duasını eşidəndir və cavab verəndir.